Təhlükəsizlik Şurasının sonuncu iclasında Ermənistan Azərbaycanı hər tərəfli sülh sazişlə danışıqlara dərhal başlamağa dəvət edib. Halbuki ölkəmiz dəfələrlə qarşı tərəfə münasibətlərin yaradılması üçün təkliflərini təqdim edib. Lakin rəsmi İrəvan hər dəfə müxtəlif bəhanələr və təxribatlarla adekvat addımlar atmayıb. Maraqlıdır, bəs dünənə qədər Bakının sülh təklifinə cavab verməyən İrəvanın fikrinin dəyişməsində məqsəd nədir? Ermənistan daxili siyasi cəmiyyəti və onun mürəkkəb deməli yapısı imkan vermir ki, hazırki hakimiyyətin Paşinyanın ciddi şəkildə Azərbaycana yönəlik müsbət addımlarla bunu müşahidə eləsin. Və mən düşünürəm ki, həm Rusiya Müdafiə Nazirliyinin son açıqlamaları, həm Azərbaycan Respublikasından Xarici İşlər Nazirliyindən verilən açıqlamalar, o cümlədən fikir verdisə son açıqlamalarda Xarici İşlər Nazirliyi bir mənalı şəkildə Müdafiə Nazirliyinin ümumi fikirlərinə, düşüncələrinə istinad eləmişdir və bu Azərbaycanın hər bir ritorikanı bir balaca sərtləşdirdiyinin də göstəricisidir və Ermənistan sırf bu argument üzərindən sonuncu dəfə Azərbaycana kim müraciət elədi dərhal başlayan sülh danışıqlarına həmin faktor dayanır və əsaslandırmağa çalışır ki, uya ki, Azərbaycan hərbi əməliyyatlara hazırlaşır, öz hərbi aqressiyasını artırıb Ermənistana qarşı təcavüz edəcək. Yəni bu formada müəyyən dərəcədə Azərbaycan adından manipulyasiyalar eləməyə də davam edəcək. Bu Azərbaycanı atacağı addımları əvvəlcədən hesablayırlar deyə preventiv davranmağa çalışmaqlarının nəticəsidir. İkincisi, mövcud hakimiyyəti gələcəkdə baş verə biləcək güzəşlərə görə xalqı hazırlamaq niyyətindən xəbər verir. Üçüncüsü isə beynəlxalq güc balansları arasında Ermənistanın uğursuz bir gedişi var. İndiki məqamda gah Rusiya tərəfdən, gah Qərb tərəfdən özünü daha baha satmağa çalışmasının nəticəsidir. Azərbaycan son olaraq 5 baza prinsipindən ibarət sülh şərtini Ermənistana təqdim edib. Rəsmi Bakı İrəvana təqdim edilən tələblərinin qəbul ediləcəyi təqdirdə sülh danışıqlarına başlaya biləcəyini qeyd edib. İki dövlət məhz bu baza prinsipləri əsasında intensiv, substantiv və nəticəyə yönəlik danışıqlar apararaq sülh sazişini yekunlaşdıra bilər. Ümumiyyətlə, Qarabağda baş verən son hadisələr Ermənistanı bu addımı atmağa məcbur etmiş ola bilərmi? Fərrux zəfərindən sonra Ermənistanda mövcud olan bütün güç strukturlarından tutmuş Paşinyanın komandasına qədər hamı Azərbaycanla hər tərəfli sülh sazişindən danışmağa başladı. Məgər bu il yarımda Azərbaycan təklif etmirdi ki, biz sülh sazişi üzərində işləyək, sərhədləri təyin edək, birgə bəyanatın şərtlərindən irəli gələn tələbləri, o cümlədən dəhliz kommunikasiyalarının açılmasını təklif etmirdi, edirdi. Sadəcə onlar hesab edirdilər ki, Azərbaycan artıq birgə bəyanatı imzalayıb və ərazidə artıq Rusiya sülh məramları var, Rusiya faktoru var və Azərbaycan da bu faktoru nəzərə almaya bilməz. Nəzərə alanda da təbii ki, 200 il əvvəl olduğu kimi də bugün də həm regionda, həm regiondan kənarda ermənilərin belə deyək, əsas himayədarı, havadarı Rusiya olub. Onları bu ərazilərə də gətirən Türk belə deyək, qardaş Türk dövlətləri arasında soxan da məhz Rusiya imperiyası olur. Bu prosesdə çox da ciddi bir dəyişiklik olmur. Amma görünən odur ki, son dəfə Azərbaycan tam fərqli bir addım attı. Yəni, atəşkəs rejiminin riayət olunmasını dəfələrlə pozan ermənilər bu dəfə öz cəzalarına çatdılar. Başqa bir məsələ, biz 44 günlük müharibədə erməni əsgərini silahla, topla, tüfənglə, pua ilə qovurduq. Müharibədən sonrakı dövrdə, belə deyək, ətraflarla, şillə təpiklə qovurdu erməni əsgəri. İndi isə səs ucaldanla qovuruq. Hesab edirəm ki, qar əriyəndən sonra erməni silahlılarının qəmi biraz artacaq. Yaz gələr artar qəmin şeiri tam onlara tətbiq edilə biləcək bir cümlədir. Çünki qar əriyəndən sonra Azərbaycan əskəri artıq hesab edirəm ki, müəyyən proseslər var. Bizə təhdid törədilən ərazilər, bizə atəş açılan ərazilər. Onlara qarşı da eyni prosesləri davam etdirə bilər və yaxud da Fərruxda olan qoşunlarımız bir qədər də digər yüksəkliklər istiqamətində hərəkətini davam etdirə bilər.
Bir sözlə, Azərbaycan Ermənistanla sülh danışıqlarına hər zaman hazırdır. Amma bir şərtlə ki, erməni cəmiyyəti və siyasi elitası revanşizm cəhdlərindən vaz keçməli, ölkəmizin yaratdığı yeni reallıqları qəbul etməli və həqiqətlə barışmalıdır. Çünki Ermənistanın yeganə çıxış yolu Azərbaycanın sülh çağırışlarına müsbət cavab verməkdən keçir. Aşıq Şükərimli Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.